Selamlıyoruz her birimizi. Bugün gece saat 4'tü. Daha doğrusu 3'ten durmuşuz. Ayın 12'si, 10. ay, 21. Ne az ne çok. 450 km aralıda təxminən Berlin yaxınlığına gedirik. Koblenz'dan, Koblenz şəhərindən yanacaq olaraq gedirik maşının dalınca. İnşallah xeyirlisi. Allah, sənin nə sözün var? Vallahi Allah ən yaxşısından qismət eləsin inşallah. Gedirik maşına, Allah nömrə taxaq, götürək gələk inşallah. Utandırmasın anda inşallah. Sağ ol. Deməli 34 litr. Belə də 59 avro, 60 avro, 60 avro olub. Pozisyon ungenau. Suche Satelliten. Orkan kardeş, yollar necədir? Orkan kardeşine başladım bir yollara, yattım. Üzür bir sayda, yorgun uydum. 350 km gelmişik. Təxminən 100 km kalıp. Evet, görək. Bu boyda əziyyət çəkmişik, gelmişik. Maşın nətər maşındır. Dəyər bu qədər gəlməyimizə. Cibimizə uyğun bir maşın alalım. İnşallah, inşallah kardeş. İnşallah. İnşallah. Bu da bizim geldiğimiz yol. 339. Sonra 0'dan sana. 0'dan da. Elə demək olar 363-370 km gəlmişik. Telefona çəkiliş davam edəcək. Aha, maşınımız budur. E-Class. 2-2 motor, universal, dizel, elegans model. İnşallah xeyirli olsun, bizi yolda qoymasın, yaxşı olsun. Budur maşınımız. Nəsin dostlar, kardeşler, məsləhət görürüm maşın. Maşın çoxdan dişləmir. Yağış yağır. Nətərdə vəziyyət? 20 yanvara bir nəfər, 20 yanvara bir nəfər. Almışıq inşallah salamatçılıqla. Qayıdaq Koblenzə, hələ 450 km qayıdacaq geri. Salon nətərdi. Heç bir cırğıca cadı yoxdur. Salon da gül kimidir. Maşın çoxdan anda yatıb işlətməyiblər. Sən Murad, necə tapdın maşında? Dedim ki, Almandan gələn maşında pul olur. Nə qədər iş elədi? Nə qədər çıxdı diyor? 1 avroda amma çıxada bilmirəm. Həqiqə. Tapdın yenə. Marajına pulu çıxdı. Kofeyə 5 avro vermişik, çıxmalıdır. Tapdın hə? Nə qədərdi? Hə? Probektini də çəkək.
278.000. Murat neydi Samurat? Təzə maşının transit nömrəsi, bir aylıq Avropa səyahətimiz. Şellər. Bir ay suğur. Bir aylıq bəsə də. Gedək, gedək Hollandiyanı da gəzin bir. İnşallah buradan geri taxa bildin. Valla bəli, nömrəmizdə taxdıq. Allah xeyrini versin. Sağ ol qadınam, sağ ol. İnşallah şadlıqlara sürəsən qardaş. Muradın da ki bu işlərdə çox böyük əziyyəti var. Çox sağ olsun. Hə? Dur, çıxmışıq, maşını aldıq, qayıdırıq. Bu da bizim qardaşımız. Murad da məni çəkir. Sağlıqla qayıdırıq inşallah. Hər kəsə uğurlar.